Acqabıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində rayon ərazisində yerləşən restoranların birindən oğurluq etməkdə şübhəli bilinən Elvin Baxşıyev və tanışı Pərviz Ədilov saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, araşdırmalar zamanı onların restoranı həyətindən olan tikilidən 13 baş xırdaboynuzlu heyvanları oğurladıqları məlum olub. Onlar xırdaboynuzlu heyvanları Bərdə rayonunda satıblar. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar aparılır. Sevindi Lakifoğlu, Bugün TV.